Bugün səhər saatlarında Quba Xaçmaz yolunun Zərdabi kəndi ərazisindən keçən hissəsində ciddi avtomobil qəzası baş verib. Belə ki, Ford markalı yük avtomobili ilə minik avtomobilinin toqquşması nəticəsində 2 nəfər gənc həyatını itirib. Hadisə ilkin səbəb kimi isə yüksək sürət göstərilir. Qəza nəticəsində mini avtomobilində olan sərnişinlər 17 yaşlı Quba rayon Barlı kənd sakini Abbasov Zakir Eldəniz oğlu, 16 yaşlı Xaçmaz rayon Arzu qəsəbə sakini Qasımov Coşğun Kamil oğlu və 33 yaşlı Xaçmaz rayon Padar kənd sakini Tanrıverdiyev Nahid Teymur oğlu dünyasını dəyişib. Deformasiyaya uğrayan avtomobildə sıxılmış vəziyyətdə qalan meyitləri çıxarmaq üçün Fövqəladə Hallar Nazirliyinin xilas etmə qrupu cəlb olunub. Mən 944 nömrəli Ford maşını idarə edirdim. Qubadan Xaçmaza gedirdim. Qarşıdan gələn maşını oynatdı maşını. Girdi mənim yoluma. Girdi bu hadisə də əmələ gəldi. Sizin maşında xəsarət alan var mı? Bəli. Kimdir o? Namik Fəhləm, mənim Fəhləm var. Namik. O. Xəstəxanaya çatdırdım. Bəli, mən çatdırdım. Vaz 2110-un sürücüsü 40 yaşlı Qubanın Rustov kənd sakini Seyid Əhmədov Ramil Əlfəddin oğlu Quba rayon mərkəzi xəstəxanasına çatdırılıb. Reanimasiya şöbəsinə yerləşdirilən sürücünün vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı cinayət işi açılıb. Araşdırmalar davam etdirilir. Tehran Orucoğlu, Məhərrəm Bağırov, Quba.